2024-cü ilin fevral ayı ərzində Klinika Tibbi Mərkəzin toksikologiya şöbəsinə zəhərlənmə səbəbiylə 10 nəfər daxil olub. Şöbəyə qəbul edilən xəstələrdən 11-i dəm qazından, 52-si dərmandan və 9-u etanoldan zəhərlənən şəxslərdir. Həmçinin 10 nəfər allergik reaksiyadan, 24 nəfər isə sirkə turşusundan zəhərlənib. Həkimlərin səylərinə baxmayaraq, zəhərlənən şəxslərin üçü dünyasını dəyişib. Ölüm halları sirkə turşusu, etanol və dərman zəhərlənmələrindən qeydə alınıb. Ağır kimyavi dərman zəhərlənmələrinə qarşı innovativ preparatlar var. Azərbaycan Toksikologlar Dərnəyinin sədri, tibb üzrə fəlsəfə doktoru İsmail Əfəndiyev yeni antidotlar barədə Səhiyyə televiziyasında danışıb. Sevindirici hal odur ki, çox yeni və müasir antidotlar var. Çünki toksikologiyanın bazası, bünövrəsi o antidotlardır. Necə mən sizə dedim ki, nalaksonun iğnənin altında insan ayılır, yeni növ zəhərlənmələrdə də yeni növ antidotlar var. Məsələn, yeni növ antidotlar FAP fragmentar antidotlardır. Məsələn, əgər biz əvvəl ilan sancmaları adi bir zərdabla müalicə eləyirdik, indi yeni növ zərdablar fəsad vermirlər, yeni dozalarda vurulur və çox qısa zaman biz effekt görürük. Amma belə zərdablar artıq tək zəhərə yox, ilan zəhərinə yox, hətta dərman zəhərlənmələrində də var. Məsələn, ağır bir preparatlar var, ürək glikozidlər, hansı ki ürəyə çox pis kardiotoksik təsir göstərir və hətta hal-hazırda onlara da xüsusi FAP fragmentar yeni növ antidotlar inkişaf olunub və artıq Avropa ölkələrdə istifadə olunur. Toksikoloq qeyd edib ki, tibb sahəsində yeniliklər durmadan davam edir. Bizim də məqsədimiz Azərbaycanda zəhərlənmələrin profilaktikasını etməkdir, deyə İsmail Əfəndiyev fikrini tamamlayıb.